Oğuz rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən reyd zamanı sərtləşdirilmiş karantin rejimi elan edilən şəhər və rayonlardan qaydaları pozaraq qeyri-qanuni yollarla istirahətə gələn şəxslər barəsində müvafiq tədbirlər görülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatı ilə xəbər veririk ki, polis əməkdaşları tərəfindən avtonəqliyyat vasitələri saxlanılıb. Yoxlanış zamanı bəzi sürücü və sərnişinlərin xüsusi karantin qaydalarını pozaraq istirahət məqsədi ilə rayona gəldiyi aşkar edilib. Qaydaları pozduqları üçün 4 nəfər barəsində protokol tərtib edilib və onların hər biri 200 manat məbləğində cərimələnib.